Tələbələr təhsil haqlarını ödəyə bilmirlərsə, dərsdən sonra gedib işləsinlər. Zamanında biz də təhsil ala-ala işləmişik. Bu sözleri Milli Məclisdə Dini Məsələlər üzrə Komitə sədri Siyavuş Novruzov tələbələrin təhsil haqlarını ödəyə bilməmələrinə münasibət bildirərkən qeyd edib. Stat. Amerika Birləşmiş Ştatlarında varlı adamların övladları tələbə olarkən gedib kafedə işləyib pul qazanır. Bəs niyə Azərbaycanda olmasın? Tələbələr təhsil haqlarını ödəyə bilmirlərsə, dərsdən sonra gedib işləsinlər. Zamanında biz də təhsil ala-ala işləmişik. Statın sonu.